İranın bəzi əldə qayırma Azərbaycan əsilli deputatları yenə sərsəm açıqlamalar veriblər. Azərbaycan dilində yayımlanan Səhər telekanalında ölkəmizə qarşı təxribatçı fikirlər səsləndirilib. Görüntüləri sizlərə təqdim edirik. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev zaman-zaman İrana qarşı bir sıra iddialar irəli sürür ki, bu da təbii bu ölkənin medialarını İrana qarşı əxlaqdan və ədəbdən kənar bir sıra ifadələri işlətməyə məcbur edib. Ay bizim əmmamə, əllamə qonşularımız. İrandakı şovinist rejimin sonuna az qalıb deyəsən. İranda yaşayan, Cənubi Azərbaycanda yaşayan 30 milyondan çox Azərbaycanlı ayağa qalxdı. Bir əlində Paşinyanın, o bir əlində Həzrət Abbasın qolu Azərbaycan üzərinə gəlir İran. Bu yüzden bugün İran İslam Respublikası'nın aziz ve büyük İranımızın Milli Meclisi'ne gelmişiz ki, Şimal zonasında Türk deputatların bu iddialarla bağlı fikrini öğrenek. Deputatlar söhbətlərinin əvvəlində İran İslam Respublikasında yaşayan qeyrətli Türk xalqının nə dərəcədə vətənpərvər və ölkəsinə can yandıran bir xalq olduğunu vurğuladılar. İranın qılabında Təbrizin cəmaəti və Azərbaycanın cəmaəti bütün gözə gəlim nəxş ifa ediblər və iş görüblər. O qədər ki bizim Aşura ləşkərimiz bu torpağın və bu vətənin bütünlüğündən ötür can veribdi, şəhid veribdi. Az ləşkər İranda varımızdır. Qeyrətə məşhuruq, biz qeyrətliyik. Hüviyyətimizi itirməyənik. Biz İranlıyıq və torpağımıza da çox iftixar edirik. Və insafən də biz Azərləyə Cümhuriyyət İslami bağın caygah vicə verdi. O cümləyi ki, Aziz rəhbərimiz, Fərzana rəhbərimiz buyurmuşdu ki, Azərbaycan İranın başıdır. Bu cümlə də həqiqət mühim bir cümlədir, həkimanədir. Biz Türk, amma İranlıyıq. Bunu deyən deputatlar Azərbaycan Respublikasından gələn separatçı ruhlu iddialara nöqtə qoydular. Amma bu iki bir nəfər gələ bizə hətta hudud təyin eləyə, oldurum-oldurum deyə, səsin qozuya, biz İranlıya təhammül eləməyək. Baxın, necə sizin Qərəbağınız işgal olanda biz narahat idik və köməklik də elədik və azad da oldu. Amma bir dənə də nüştə deyik. Bunu o hakim nəviz eşitsin. Əgər qəsd təcavüz bir dənə keşfər həmsayə olsa, hansı keşfər olsa biz məhkum eləyəcəyik. Biz icazə vermərik ayrı söz danışılsın. Ayrı söz danışılanın ağzından bərxurd elərik və qoymarıq ağzından ayrı söz çıxsın. Bu cür gələrlər bəzi sözlər danışarlar, bunu bilsinlər. Xob, tarix bizzatdır ki, yaddan çıxmayıbdır. Əhdnamə-i Türkmənçay, ondan qabaq Əhdnamə-i Qulistan, bunlar dubara tarixi biz ehya eləyək, dirildək və o barədə danışaq. Xob, İranın haqqidir ki, iddia eləyə ki, o zaman müharibə ilə Rus tezari İranından bunlar İrandan ayrılıbdı. Sonda isə əziz Azərbaycan millətinə qardaşcasına bir nəsihət olundu. Biz bunlardan da intizarımız var ki, Səhyonizmin və İsrailin nəxşəsinə allanmayala. Dünyada Səhyonizmin və İsrailin təlaşı və həmişə çalışmağı budur ki, müsəlman kişvərləri, xüsusən o müsəlman kişvərləri ki, qonşudurlar bir-birinə. Bunların arasına ixtilaf sala, bunları ayrılıq sala. Başın hər zaman uca olsun vətən. Nərgiz Aşuri, Beynəlxalq Səhər Televiziyası, Əziz İranımız.